Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Əməkdar artist Aybəniz Haşimovanın qızı Aynişan Quliyeva Aygün bəylərin qızı ilə bağlı addım atmaq qərarına gəlib. Global Net Yeni Sabah Asa istinadən xəbər verir ki, 1 milyondan çox izləyicisi olan bloger sosial şəbəkə hesabında mərhumun yeniyetmə qızı Cananla bağlı paylaşım edib. Aynişan paylaşımında qeyd edib. Aygün xanımın qızına dəstək olmalıyıq, yaşı azdır. Gəlin düşünək, necə edək? Ona görə çox narahatam. İzləyicilərindən biri ona mərhumun 14 yaşlı qızı üçün bank hesabı açmağı və pul yığmağı təklif edib. Bloger həmin mesajı paylaşaraq izləyicilərindən məsləhət istəyib. Xatırladaq ki, əməkdar artisti Aygün Hümmətova, bəylər, Türkiyənin paytaxtı Ankara şəhərində xəstəxanada vəfat edib.